bugün təxminə və zauru yazsaydınız, sonunu necə bitirərdiniz? Hər şey belə ilk baxışda görünən kimi deyil də. Elə şeylər var ki, təmin onların yanında rahibədir. Anar mənim nəyi itirdi, nəyi qazandı? Bəzən deyirəm ki, kaş belə olaydı, kaş bunu eləyirdi. Deyirlər, uman yerdən küsürlər. Umanlar umduqlarını almayanda Rəsul Rızadan küsürlər. Bilirsiniz, əvvəl heç olmazsa belə suallar verirlərdi. İndi adamı görəndə deyirlər ki, gəl şəkil çəkdirək. Sədr masasında Mehdi Hüseyin rəhmətli oturmuş, burada onun bağrını çatlatdılar. Günümüzdə anar kimdir? Dünənki və sabahki anar. Təxminə və zaurdan danışsaq, cavablandıra bilirsiniz sualları. Çox vaxt sual verir, təxminə kimdir, təxminə neynədir filan. Hətta mən satirik yazılarda da bunu qeyd eləmişəm ki, təxminənin mobil telefonu var, onu mənə verin filan. Obrazdır, bədii obrazdır bu, heç bir konkret adam deyil. Təxminə də, zaur da, bütün başqa mənim qəhrəmanlarım da təxəyyülün, yəni fantaziyanın, bədii fantaziyanın yaratdığı obrazlardır. Zaur təxminəyə belə bir söz deyir ki, sənin üçün kişi bazardakı qəssabdır. O nə mənada? O mənada deyir ki, bu görür ki, bu şeydir, buna satar, bu gedib bazarlıq eləmək. Bu ev uşağıdır Zaur, o şeyləri bilmirdi, amma gedib bazarlıq verir, təxminə başlayır, bunu ələ salmağa ki, bu nə bazarlıqdır filan. Sonra münasibətlər deyir ki, orada qəssab nə bilim, filan kəsə deyirdin, o sənə yaxşı ət verərdi filan. Belə-belə bu yığılır. O toqquşma dəqiqəsində isə bu hisslənib o sözləri deyil. Təxminə Zaura qəssaba və yaxud da Spartaka dəyişmir, xəyanət eləmir, elə deyil? Təbii ki, əlbəttə yox, əlbəttə. Əgər deyirsən ki, mənim qəssab tanımışım var, bu demək deyil ki, onun arasında nədəsə başqa bir əlaqə var. Siz ümumiyyətlə o əsəri yazanda, anar mənim, sanki bir sir qoydunuz o əsərdə. Hər dəfə də onun üzərində deyirlər, təxminə doğrudan mı xəyanət eləmişdir? Təxminə doğrudan mı xəyanət edirdi? Hər əsərdə bir sirr olmalıdır da. Mən bu yaxında, demək, bir məclisdə idim, bundan çıxanda bir cavan oğlan yanaşdı mənə. Onlar sizə bir sual verin, dedim, verin. Təxminə ilə Spartak bağda olanda, aralarında bir şey olub, dedim, heç bir şey olmur. Çox su olun, çox su olun, mən elə bunu bilmək istəyirdim, dedim, laf yaxşıdır, bildim. Bugün təxminə və zaur yazsaydınız, sonunu necə bitirərdiniz? Bugün ayrı cür yazardım onu, bugün çünki o dövrün əsəridir, hər əsərin öz dövrü vardı, o dövrün əsəridir. O dövr, mən təxminəni yazanda o vaxt o obraza şey baxırlardı ki, nə biləm, bizim əxlaqı uyğun deyil, çoğuluş, biznesləri, elə şeylər var ki, təxmin onların yanında rahibədir. Təxminə və zaur yazıldıqdan sonra anar mənim nəyi itirdi, nəyi qazandı? Bilirsiniz, bu əsər mənim ən çox populyar olan əsərlərimdən biridir, bəlkə də ən çox populyar olan əsərdir. Onu itirdim ki, o bir əsərlər onun kölgəsində qaldı. Biraz onun populyarlığı o birilərə mani oldu. Kitab tamam fərqlidir, film tamam fərqlidir. Yəni, kitabda orada belə bir söz var, deyir ki, insanlar əgər bilsəydi ki, 5-ci mərtəbənin 6-cı mərtəbəsi olduğunu bilsələr, onda nə olardı ki? Orada nə demək istədiniz ki? Orada demək istəyirəm ki, hər şey belə ilk baxışda görünən kimi deyil də. Həyatın elə müəmmaları var ki, onu ilk baxışda açmaq olmur. Adama elə gəlir ki, bu məsələ belədir, amma biraz dərinə gələndə görürsən ki, başqa cür. Üzeyir ömründən danışaq. Üzeyir ömründə niyə Ceyhun Hacıbəylini çəkməmişdik? Ceyhun Hacıbəylini çəkməm, çünki Sovet dövründə çəkmişdim o filmi. Sovet dövründə Ceyhun Hacıbəyli mühacir kimi düşman sayılırdı. Amma filmdə Ceyhun Hacıbəyli var. Və filmin məsləhətçisi rəhmətli Niyazi idi, bizim məşhur dirijor, bəstəkar. O filmə birinci dəfə mən ona göstərəndə, o yerində mənə dedi ki, sən bilirsən ki, İbn-i Səlamı Ceyhun bəy oynayıb, dedim, bəli, bilirəm. O da sustu, mən də sustum. İkimiz də başa düşdük ki, bu barədə danışmaq lazım deyil, amma bu filmdə var. Yalnız dəlilər və ölülər əqidəsini dəyişmir, deyirlər. Otel otağında Kərimin ətrafında olan insanlar sanki əqidəsini dəyişmiş oldular. Elə də bizim bu günlərdə gördüyümüz insanlar. Elə onu sual verəcəkdim sizə. Biz nə qədər insan görürük ki, Sovet vaxtında ateizmdən mühazirələr oxuyub, indi dindar olub filan. Yaxud o vaxt beynəlmiləlçi olub, indi millətçi olub. O vaxt, məsələn, şəxsən məni türkçülükdə, millətçilikdə ittiham edənlər indi də deyirlər ki, yox, bu Sovet yazıcısıdır. Sifətini dəyişən insanlar çox olub da indi də var. Adınız həmişə ikili çəkilib, Elçin və Anar. Rəqib idiniz, yoxsa dost idiniz? Dostluq təbii, niyə rəqib olub? Bir neçə dostlarım var, yaxın dostlarım var. Çoxdur Anar müəllimin dostları, yoxsa? Mənim bir acı sözüm var ki, dostlarım bir hissəsini ölüm alır bizdən, bir hissəsini də həyat alır. Və
ölümün aldığı dostlarım da var. Adlarını da çekebilirim. Yusuf Semedoğlu, Vagif Semedoğlu. Bu yakında rahmete giden Fikret Koca, Toğrul Nerimen Beyov, Maksud İbrahim Beyov, Emin Sabitoğlu, Araz Dalaşlar'da. Bunlar benim çok yakın dostlarımdı. Onları ben itirmişim. Ama öyle de o adını çekmeyeceğim. Öyle dostlar da var ki onları hayat alıp benden. Hayatta bakışlarımız farklı olup, hayatta yollarımız ayrılıp ve ona göre de onu ben artık dost saymıyorum o adamı. Hiç ömrünüz boyu kaş sözünü neçə dəfə dilinizə gətirmisiniz? Bəzən deyirəm ki, kaş belə olaydı, kaş bunu eləyirdim, kaş bunu eləməyirdim. Təbii ki, hər bir insan hayatında elə şeylər olur. Jurnalistlər sizə yetərincə suallar veriblər. Hansı sualı istəmişsiniz ki, o sualı sizə heç vaxt verməyiblər? Bəzən yersiz suallar verirlər. Bir vaxt demək, ən çox təhmil edən sual verirlərdi. Sonra həmişə belə sual verirlər. Adınızın mənası nədir filan. Kimsə uydurmuş ki, güya bu anası Nigar, atası Rəsul. Halbuki yoxdur, bu adım mənim anmaq sözündəndir, xatırlamaq sözündəndir. Anar yanı xatırlayan insan, xatırlayan şəxs. Onu soruşurlar, deyirdim. Bilirsiniz, əvvəl heç olmazsa belə suallar verirlərdi. İndi adamı görəndə deyirlər ki, gəl şəkil çəkdirək. Mən də bundan çox rəncid olurum. Çünki sənlə mən kino artist deyiləm, müğənni deyiləm. Sən mənim kitabımla maraqlan, yoxsa şəkil niyə çəkdirirsin mənim? Çünki adımı işləyib, amma əsərimi oxumayıb. Orada kaş deyə bilərəm. Kaş şəkil çəkdirməyirdi, amma mənim kitabımı oxuyurdu. Türkiyədə mənim bir nəşriyyat, bir neçə nəşriyyatda mənim kitablarım çıxıb. Nəşriyyatlardan biri şeyi bıraxmışdı, atel otağını. Atel otağını bıraxandan sonra orada mən konkret göstərirəm ki, İstanbulda belə bir küçə var, demək, sıra səlviləri və orada Vardar oteli var. Mən də o oteldə qalmışam. Bundan sonra çağırdılar məni ki, girək sizi o oteldə şəkilinizi çəkin. Və burada gülməli bir hadisə baş verdi. Siz oxumusunuz yəqin atel otağını. O gələndə dedilər ki, bu atel otağı kitabının müəllifidir. Orada o administrator dedi ki, siz bizə çox kötü reklam yapmışsınız. Dedim, nədən? Gəlib sizin kitabınızı oxuyanda gəlib soruşurlar, burada hansı otaqda insanlar ölürlər? Mən də orada elədim. Dedim ki, yox, əlbəttə bu sizin atelə aid deyil. İntəsi mən tanıdığım atel olduğu üçün adımı belə qoymuşam. Yəni, onu demək istəyirəm ki, onlar oteldə çəkdirir mənə. Həmin o sıra səlvilərdə çəkdirlər. Ayrıca buklet bıraqdılar və kitabı təbliğ elədilər. Bizdə nəşriyyat bıraqdı kitabı. Sonra deyir ki, bu qədər düzqə sənə verirəm. Kim istəyirsən, ver, sat, deyirsən. Mən kitab satan da öyləm. Belə bir şeir var. Səhvələməmsə sizindir. İncitdilər, əzdilər. Sizin dilinizdən işitmişdim. Çərətdilər, kəstilər. Sonra da deyirlər ki... İncidərlər, əzərlər, nə bilirlər, üzərlər. Sonra da deyərlər ki, uman yerdən küsərlər. Umduğunuz yerdən küsmüsünüz? Mən yox, məndən küsürlər. Kim küsür Anar mənim sizdən? Şu yazıçılar birindən çox şey alır. Mən hətta belə bir ifadə işlətmişəm ki, yazıçılar ittifadından umanlar, özlər nə umurlar? Təqaüd, vəzifə, fəxrat, mükafat, mənzil və s. Bunları umanlar, indi bunların hamını biz təmin edə bilmərik bunlardan. Umanlar, deyirlər, uman yerdən küsürlər. Umanlar umduqlarını almayanda Rəsul Rızadan küsürlər. Məni yandırmaq üçün, mənə sataşmaq üçün, məni sancırmaq üçün başlayırlar atam haqqında hədiyanlar yazmağa. Ən çox sizi nə qıcıq eləyir, nə əsəbləşdirir? Haqsızlıq, nankörlük, ədalətsizlik, insafsızlıq. Şov biznesdə hər zaman qalma-qal var. İndi yəqin ki, azdan-çoxdan bir eşidirsiniz. Yazıçılarla arasında, yazıçılar arasında qalma-qal çoxdur, yoxsa azdır? Keçmişdə, Sovet vaxtında, bax, bu stoldakı mən oturmuşam masa. Mənim oturduğum sədr masasında Mehdi Hüseyin rəhmətliyə oturmuş. Burada onun bağrını çatlatdılar. Öyle hala gəldi ki, ürək partladı. Keçmişdə mən cavan olanda gəlirdim Natıvan klubunda. Elə iclaslar olurdu. Bir-birinə elə sözlər deyirlərdi ki, nə bilim, ondan sonra ya infarkt olurlardı, ya insult olurlardı. İndi elə şeylər yoxdur yazıçılar bilir. Burada biz iş birliyiz. Sizə elə gəlmir ki, sizə paxıllıq eləyirlər? Paxıllıqdır, həsəddir, nə bilim, nədir. Həmişə mən onu hiss eləmişəm. Çox sağ olun, çox təşəkkür edirəm. Siz də sağ olun. Birinci sağ olun ki, mən kitablarımı oxumusunuz. Amma belə çıxır ki, onda təxminə Zaura xəyanət eləməyib də. Yox, eləməyib də, əlbəttə. Zauru sevirsə, niyə xəyanət eləməyib? Təxminə yazığım gəldi. Yazığı nə qədər damladılar, nə qədər uydurdu. Mən elə onu yazmışam da ki, bunun üçün buna əlləri çatmayanlar, bunun haqqında uydurublar. Biri elə Dadaş, sonra Spartak, Ali Canan münasibəti, yenə Muxtar
şey dedi ki, onda bundan hiçbir alakası olmayıp ama bunu kaleme de vermek istemiyor. Ama mobiler kaleme vermek istiyorlar. Ermənistan atəşkəsə riayət olunması haqqında razılaşmanı